30 illik vətən həsrətimizin bitməsinə, qələbənin qazanılmasına öz qanı ilə imza atanlardan biri də qəhrəman tankçımız Cabir Tarverdiyevdir. Füzulinin Araz Dilağarda kəndində anadan olan Cabir 2016-cı il aprel döyüşlərində də uğurla iştirak etmişdi. Vətən müharibəsindəki rəşadətli döyüş yolu isə Cəbrayıl, Qubadlı, Xocavənddən keçib. Döyüşlərdə qorxu bilmədən cəsarətlə vuruşan igid tankçımız iki dəfə yaralanmasına baxmayaraq yenidən sağalaraq mübarizəyə davam edib. Cəbrayıl istiqamətə gedən döyüşlərdə yaralanmışdı, gəldi, hospitalda sağaldı, bir də qayıtdı. Qubadlı istiqamətən gedən döyüşlərdə hətta yüksək rütbəli zabitlərlə hücuma keçmişdilər, təbii ki, əks hücuma. Orada da zədələndi, qayıtdı, üçüncü dəfə Xocavənd istiqamətində hücuma keçdilər. Cabir çox cəsur oğlan idi, həddin artıq cəsur idi. Oğlum kimi demirəm, onu tanıyan hamısı bilirlər, qorxmaz uşaq idi. Ölümün gözünün içində düz baxan uşaq idi. Hətta sonuncu döyüşdə baxmayaraq ki, komandanlıq deyib ki, qayıdın geri, bu tək geri qayıtmayıb. Tək tənha erməni mövqeyinin üzbəz çıxıb, necə deyirlər, təpə-təpəyə döyüşə girib. Döyüş yoldaşları da, yəni o ekipajın komandiri idi Cabir. Tobuzdan idi, obisi Qazaxdan idi, üçü də şəhid oldular orada. Amma doğrudan da düşünürsən ki, şəhid olmasan torpaq dalma olmaz. Qan tökülməsə torpaq dalma olmaz. Qız gəlin müharibə gedəsdir ki, müharibə uğurlar getməlidir. Həbsi peşəsi budur bəydi. Vətən onlar üçündür. Vətəni qorumaq, onların qeyrətinə yazılıq. Qəhrəman tankçının sonuncu döyüşü Xocavənd istiqamətində olub. Şiddətli döyüşlərdə böyük şücayət göstərən Cabir düşmənə ağır zərbə vurub. Xeyli canlı qüvvəsini və hərbi texnikasını məhv edərək, öz heyəti ilə birlikdə qəhrəmancasına şəhid olub. Fəxr eləyəsi qardaşı idi. Yəni bir qardaş kimi deyirəm, bir peşəkar hərbçi kimi deyirəm. 2011-ci ildən hərbidə idi. Bizir kimi tank komandiri kimi fəaliyyət göstərirdi. Demək ayın 8-9-u Xocavəndin azad olunması istiqamətində əməliyyatlara qoşuldu. 7-si günü ermənilə 4 tankla hücuma getdilər. Bullab irəli getdi. 7-si günü saat 5-6-ya işləmiş. Şəhid oldu. 2 hədəfi vurdu. Üçüncü hədəfi vurmaq istəyəndə qəhrəmancasına şəhid oldu. Cabir qorxmaz, mərd, igid, hünərli bir evlad idi. Vətən yolunda şəhid oldu. Yeri, cənnəti, nur içində yatsın. Biz Cabirlə fəxr eləyirik, bir oğul kimi. Allah bütün şəhidlərimizə rəhmət eləsin, yaralananlara Allah şəfa versin. Allah razı olsun Ali Baş Komandanımızdan və onun ətrafında dəmir yumruq kimi birləşən Azərbaycan ordusundan, Azərbaycan xalqından. Ona görə ki, bugün bizim dövlətimizin ərazi bütövlüyü təmin olunub, erməni vandallarından xilas olunub. Biz qürur duyuruq bütün şəhidlərimizlə, həmçinin mənim daim oğlu Cabirlə. Tam qələbəmizə 3 gün qalmış şəhadətə qovuşsa da, Cabir Tarverdiyev bütün azərbaycanlılar və Azərbaycan üçün əbədi qəhrəman olaraq qalacaq. Onun rəşadətli döyüş yolu böyüyən gəncliyimiz üçün qəhrəmanlıq dərsi olacaq.